Kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Yaşlı qrasmeysterimiz Azərbaycan şahmat tarixində bir ilkə imza atdı. Teymur Rəcəbov Dünya Kubokunun qalib adını qazandı. Azərbaycan şahmatçısı Teymur Rəcəbov Dünya Kubokunun qalib adını qazanıb. 32 yaşlı qrasmeyster Rusiyanın Xanki-Mansinsk şəhərində keçirilən yarışın həlledici maçında Çinli Ding Liren'lə dueldən qalib ayrılıb. Şahmatçımız tie-break'də qələbə qazanıb. 25 və 10 dəqiqəlik 4 görüşdə heç-heçə edən Rəcəbov ardınca qalibdən üstün olub. O, blitzdə 2 qarşılaşmanın yekununa əsasən 2-0 hesabı ilə qalib gəlib və Azərbaycan tarixində ilk dəfə Dünya Kubokunu baş üzərinə qaldırıb. Müsavat partiyasının 9-cu qurultayına artıq sayılı günlər qalıb. Qurultayla bağlı başqanlığa namizədlər bölgələrdə görüşlər keçirir. Hazır ki, başqan Arif Acılı da Cəlilabadda müsavatçılarla görüş keçirmək istəyib. Lakin polis onların toplaşdığı kafeyni boşaltmaqlarını tələb edib. Hətta bir neçə müsavatçının polis tərəfindən saxlanıldığı da deyilir. Müsavat başqanının içərisində olduğu avtomobil də hücuma məruz qalıb. Qurultayla bağlı regionlara səfər edən Müsavat Partiyasının başqanı Arif Acılıya və təşkilat üzvlərinə Cəlilabad şəhərində hücum edilib. Bu barədə Arif Acılı özü məlumat yayıb. Acılı deyib ki, yerli fəallarla görüşdə 20-yə yaxın polis əməkdaşı və mülki geyimli şəxs toplantı keçirilən yerə hücum edib. Stat. Onlar bizdən toplantını dayandırmağı və otaqdan çıxmağı tələb etdi. Müsavatçılar çıxmaq istəmədi və mən də polisin nəzərinə çatdırdım ki, onların partiyaya aid olan tədbiri bu şəkildə dayandırmaq səlahiyyətləri yoxdur. Lakin polis qarşı durmaya getdi. Bir neçə Cəlilabad müsavatçı saxlanıldı. Sonra məlum oldu ki, mənimlə görüşə gələn masallı müsavatçılar polis şöbəsinə aparılıb. Statın sonu. Azərbaycan Xarici İşlər Nazirliyi Lüksemburqda Qarabağın oyununa baş verən təxribatla bağlı açıqlama yayıb. Nazirliyin sözcüsü təqsirkarların cəzalandırılmasını gözlədiyini deyib. Azərbaycan Xarici İşlər Nazirliyi Dudelange Qarabağ oyununda baş verən təxribata münasibət bildirib. Nazirlik oyun zamanı təxribatla bağlı vəziyyəti izlədiyini və təqsirkarların cəzalandırılmasını gözlədiyini deyib. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva deyib ki, akreditə edilmiş səfirə Lüksemburq Xarici İşlər Nazirliyi ilə əlaqə saxlamaq və təxribatda təqsirli olanların tapılıb müvafiq cəzanı çəkəcəklərindən əmin olmaq tapşırılıb. Böyük Britaniya səfirliyinin fikir azadlığı mövzusunda elan etdiyi müsahibə yekunlaşıb, qalib bəlli olub. Müsahibənin qalibi Londonda bir həftəlik staj hüququ qazanıb. Böyük Britaniya dünyada azad medianın güclənməsinin tərəfdarıdır. Çünki müstəqil kütləvi informasiya vasitələri insan hüquqlarının müdafiəsində mühüm rol oynayır. Bu barədə Böyük Britaniya səfiri James Sharp dünən fikir azadlığı mövzusunda jurnalist müsahibəsinin yekunlarına həsr olunmuş tədbirdə çıxış edərkən deyib. Öz növbəsində Press Associated agentliyinin baş icraçı direktoru Clive Marshall ingilis dilli jurnalistlər üçün müsahibənin əhəmiyyətini qeyd edib, azad media probleminə toxunub. Bu müsahibə Azərbaycanda jurnalistlərin çətin vəzifələrinin öhdəsindən necə gəldiklərini göstərib deyə o bildirib. Müsahibənin qalibi Fatma Babayeva Londonda bir həftəlik staj hüququ qazanıb. Press Associated agentliyinin direktoru Azərbaycana səfəri çərçivəsində müstəqil və hökumət yönlü media nümayəndələri ilə görüşüb, Ada Universitetində vətəndaş cəmiyyətində pluralizmin əhəmiyyəti mövzusunda məruzə ilə çıxış edib. Mandatından könüllü şəkildə imtina edən Rafael Cəbrayılov Mirşahin tərəfindən sərt tənqidlərə dözə bilməyib və ona cavab vermək qərarına gəlib deyib ki, artıq söz deməyə ehtiyac yoxdur. Cəlal Əliyev vaxtı ikən nə lazımdırsa Mirşahin haqda deyib. Bir neçə gün əvvəl deputat mandatından imtina edən Rafael Cəbrayılov Real TV-nin rəhbəri Mirşahin Ağayevin onun haqda söylədiyi tənqidi fikirlərə sərt reaksiya verib. Rafael Cəbrayılov Demokrata saytın açıqlamasında deyib ki, Mirşahinin sonuncu dəfə onun haqqında səsləndirdiyi fikirlər qərəzlidir. Stat.
Mən Mirşahinin bu cür mövqeyinə açıqlama vermək istəməzdim. Yalnız qısa formada onu demək istəyirəm ki, hörmətli akademikimiz Cəlal Əliyev Mirşahin haqda elə bir xarakterizə verib ki, onun üzərinə mənim hər hansı fikir söyləməyimə ehtiyac yoxdur. Allah Cəlal Əliyevə rəhmət eləsin. Mərhum akademikin vermiş olduğu həmin açıqlama Mirşahinin alnına yapışdırılmış etiketdir. Statın sonu. 8 oktyabr piketi ilə bağlı təşəbbüs qrupu Bakı Şəhər Baş Polis İdarəsinə çağırılıb xəbərdarlıq edilib. Sərbəst toplaşma haqda qanununa əsasən ayrı seçkiliyə, ədavət, zorakılıq və təhqir edici çağırışlarla müşahid olunan milli, irqi, dini, ədavəti təbliğ edən davranış eləcə də müraciətdə göstərilən ifadələrdən əlavə digər şüarların səsləndirilməsinə imkan verilməyəcəyi deyilib. 8 oktyabr piketi ilə bağlı təşəbbüs qrupunun üzvləri Eldəniz Quliyev və İbrahim İbrahimli Baş Polis İdarəsinə dəvət olunub və onlara xəbərdarlıq edilib. Bu barədə Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidməti məlumat verib bildirilib ki, piketin keçiriləcəyi ərazidə hərəkətin intensivliyini, əhalinin sıxlığını nəzərə alaraq polis tərəfindən qanunun tələblərinə uyğun razılaşdırılan xüsusiyyətlərdən kənar qanunsuz müdaxilə və cəhdlərin əhalinin rahatlığına təhsil məsələlərinin idarə və təşkilatların normal fəaliyyətini və nəqliyyatın işini pozan qanunsuz hərəkətlərin qarşısı alınacaq. Say tərkibi müəyyən olunan piket iştirakçılarından kənar şəxslərin təyin olunmayan yer və ətraf ərazilərdə toplanması nəzərdə tutulmayıb. Qeyd olunanları nəzərə alaraq təşəbbüskarları və qanunla 50 nəfərlik piketdə iştirak etmək arzusunda olanların hüquq qaydasına əməl etmələri tövsiyə olunub. Bax belə, bu saatlıq, bugünlük və bu həftəlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.